Futbol Press TV'nin virtual dedektivi fəaliyyətini davam elətdirir. Virtual kameralarımız bu dəfə Sumqayıt Futbol Klubunun rəsmi saytına köklənib. Sayt sadə və rahat dizayna malikdir. Web ünvana tam nəzər salandasa bu kosmetik problemlə rastlaşırıq. Aşağı hissədəki boşluq saytın ümumi dizaynına xələl gətirir. Saytda xəbərlər operativdir və bütün bölmələr uyğun məlumatlarla doldurulub. İllik hesabat jurnalı da alqışlanası işdir. Sumqayıt Futbol Klubu maçların icmallarını da vaxtında təqdim edir. Klubun YouTube kanalı isə mətbuat xidməti rəhbərinin adınadır. Bu artıq ciddi nöqsandı və peşəkar fəaliyyətə ziddir. Sumqayıt mətbuat xidməti də digər klublarımız kimi oyunların icmalları ilə işini bitmiş sayır. Kanalın son fəaliyyəti dövründə nə bir maraqlı sujet var, nə də başqa bir alqışlanası iş. Klub sosial şəbəkələrdə də təmsil olunur. Facebookda saytdakı xəbərlər paylaşılsa da, Twitterda çoxdan da yenilik yoxdur. Sumqayıt Futbol Klubunun rəsmi saytının təftişi sona çatdı. Bugünə qədər araşdırdığımız saytlar içində elə ən yaxşısı da məhz Gənclər Şəhəri Təmsilçisinin rəsmi web ünvanıdır. Sayt virtual dedektivdən 10 mümkün xaldan altısını qopara bildi. From my head to my toes, from my head to my toes, from my head.